Sosial şəbəkələrdə xalq artisti Flora Kərimovanın səhhətinin pisləşməsi ilə bağlı məlumatlar yayılıb. Biqaz xəbər verir ki, yayılan məlumatlara görə xalq artistinin yaxını Yaqut xanım bildirib ki, ikimizə də soyuq olub. Flora xanımın qabırğası da əzilib. Həftənin birinci günü ürəyi dayanmışdı. Həmin vaxt ürək masajı edəndə qabırğası zədələnib. Otura bilmir, uzana bilmir. Qabırğası ağrayır. Özünü yaxşı hiss etmir. 2-3 həftəyə ancaq sağalar.